Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Aziz kardeşler, bugünkü dersimde Allah'ın izniyle murciyeler hakkında danışacağım. Buna sebep nedir? Çünkü bir çox insanlar kime geldi, hansı formada, bildi, bilmedi, murciye deyirlər. Bu söz artık bazı insanların dilinde meşhur olub. Filan kəs murciyedir, filan kəs nə bilim, cəhmidir və s. bu kimi şeyler. Və görürsən ki, haqqa isabet etmirlər. Haqq əhlinə, zülümcəsinə murciye deyirlər. Və bu da göstərir ki, bu insanlar bilmirlər murciyə nədir, murciyələr kimlərdir. Ona görə İbn-i Seymin rahimahullah ondan soruşanda ki, Şeyx Albani murciyədir, cavabında deyir ki, Albaniya murciyə deyənlər, İkisindən biridir, iki insandan biridir. Ya onlar bilmirlər murciyə nədir, ya da Şeyx Albani tanımırlar. Düz deyir, Allah rəhmət eləsin. Çünki Şeyx Albani rahimahullah sağ olanda müəyyən kitablar yazmışdı, müəyyən məsələləri təqrir etmişdi iman mövzusu ilə bağlı. Zülümcəsinə Albaniyə murciyə deyirdilər. Və Şeyx İbn-i Seymin rahimahullah o zaman sağ idi, ona sual verdilər, soruşdular. Və cavabında dedi ki, onlar bilmirlər murciyə nədir, yaxud Şeyx Albani tanımırlar. Bu doğrudan da belədir. Ona görə biz deyirik ki, indi o insanlar ki, onların dilindən düşmür bu söz, murciyə, onlar bilmirlər murciyə nədir. Həqiqi mənada onlar bilmirlər murciyə nədir. Ona görə İstədim müxtəsər şəkildə murciyələr kimlərdir, onu sizlərə bəyan edim. Əziz qardaşlar, murciyə irca sözündən alınıb, lüğətə baxanda görürsən ki, təxir mənasındadır. Yəni, daha doğrusu, təxir sözündən götürülüb. Hətta bu barədə Quranda ayə var, Allah subhanahu və teala buyurur, Qalu ərcih. Və əxahu, onu və qardaşlarını gözlət, ərcih, yəni möhlət ver, təxirə sal, təxir mənasındadır. Biri soruşa bilər ki, Rəşad qardaş, nəyə görə murciyələr murciyə adlanıb? Cavab budur ki, onlar əməli təxirə salırlar ona görə. Yəni, əməlləri imandan görmürlər, təxir edirlər. Əməlləri imandan görmədikləri üçün murciyə adlanıblar. Murciyə firqəsi təxminən hicrətin 82-ci ilində ortaya çıxıb, Həzimə İbnül Əşəz adlı şəxsin səbəbi ilə. Yəni, bu şəxsdən sonra ortaya çıxdı. Qatədə rahimahullah bu barədə danışır, deyir ki, İnnəmə uhdisə Əl-irca'u bə'də həzimət ibnil əşəz. İrca bu insandan, bu şəxsdən sonra çıxdı, deyir. Murciyələrin firqəsi, əziz qardaşlar, olduqca çoxdur. Yəni, bunlar firqələrə bölünüblər və biri digərini daha zəlalətdə görür. Yəni, bu firqələr biri digərini zəlalətdə görürlər. Məsələn, firqələrdən cəhmiyyələr. Cəhmilər iman babında, iman mövzusunda murciyədirlər. Bunlar deyirlər ki, iman yalnız qəlbdə olan mərifədir. Bilmək, bilgi. Yəni, bunlar dillə deməyi, yaxud qəlbin digər əməllərini,
məhəbbət olsun, qorxu olsun, təzim olsun. Bunları imandan görmürlər. Yaxud dillə deməyi də imandan görmürlər. İman deyiblər ki, yalnız əl-mərifə, mərifətdir. Bilmək, mücərrəd bilmək. Bildin və salam. Və bu söz məşhurdur Cəhmi Müsəffanın sözü kimi. Yəni, bir insanın qəlbində mərifə varsa, onun imanı artıq Cəbrailin, mələk Cəbrailin imanı kimidir. Və həmçinin bunlara görə dillə edilən küfür, küfür sayılmır. Əgər qəlbində ona etiqad etmirsənsə. Yəni, bu da bu firqənin fəsadıdır, yəni. İkinci, kərramilər, kərramiyyə. Bunlar deyirlər ki, iman yalnız dilin sözüdür. Yəni, qəlbin əməli, yaxud bədən üzvünün əməli imanda rol oynamır. Mücərrəd dilin sözü. Yəni, insan dili ilə iqrar etdisə, artıq müsəlmandır, vəssalam. Hətta qəlbində nə küfürlər olsa belə. Yəni, bunlar deyirlər ki, insan dili ilə dedikdən sonra artıq kamil iman sahibi olur. Allahın dostudur və cənnət əhlidir. Və bu, Muhammed ibn Kərramın sözüdür. Bu iki firqə, əziz qardaşlar, yəni cəhmiyyələr və kərramilər, Qulat murci adlanırlar. Qulat, yəni ən dəhşətli firqə bulardı ircalıqda, yəni həddaşanlar. İmam İbn Həzm rahiməhullah buyurur ki, Qulat murciyələr iki tayfadır. Qulat murciyələr iki tayfadır. Və bu sözü ilə həmin bu kərramiləri və cəhmiyyələri qəst edir. Və bunlar, qeyd etdiyim kimi, şiddətli tayfa sayılır murciəlikdə. Hətta bəzi sələf imamları bu firqələri təkfir ediblər, qulat murciələri. Məsələn, Vaqi ibn Cərrah, Əhməd ibn Həmbəl, Əbu Ubeyd və başqaları. Yəni, o qədər pis görüş sahibidirlər ki, həddi aşıblar, qulat, şiddətlidirlər ki, hətta bəzi sələf imamları bunları təkfir edib. Və biz baxanda görürük ki, əziz qardaşlar, sələf imamları bu firqədən təhzir ediblər, ircalıqdan təhzir ediblər. Nəyə görə təhzir ediblər? Yəni, onların sözlərinə baxandan sonra görürük ki, şiddətli dərəcədə sələf imamları ircalıqdan təhzir edib, çəkindirib. Nəyə görə? Çünki bu, asili qapısını açır. Asili qapısını açır. Təsəvvür edin, deyirlər ki, hər hansı günahı işlətsən, sənin imanın onsuz da kamildir. Bu, yaxşı söz deyil, bu qapını açır. Ona görə sələf imamları təhzir ediblər. Və baxanda görürsən ki, sələf imamları heç başqa firqələrdən belə təhzir etməyiblər. Nəinki murciyələrdən təhzir ediblər. Necə ki, murciyələrdən təhzir ediblər. Məsələn, İbrahim Ən-Nəxəi rahiməhullah deyir ki, mən bu ümmətə əzariqaların fitnəsindən daha çox, əzariqa xaricilərdir, onların fitnəsindən daha çox murciyələrin fitnəsindən qorxuram. Təsəvvür edin, necə qorxurdu bunların sözündən, bunların fitnəsindən, bu qapının açılmasından. İmam Zohri rahiməhullah deyir ki, bu ümmətdə murciyələr kimi daha şərli firqə peyda olmayıb deyir. Bu ümmətdə murciyələr kimi daha şərli firqə peyda olmayıb. Səid İbn Cübeyr rahiməhullah deyir ki, Əl-murciətu yəhudul qiblə. Murciələr bu qiblənin, bu ümmətin yəhudiləridir deyir. Subhanallah.
İnsan necə bilə bilər ki, onda ircalıq yoxdur. Yəni, murciə deyil. Necə bilə bilər? Əziz qardaşlar, əhlüsünnə alimləri bunu bilmək üçün əlamətlər qoyublar. Əhlüsünnə alimləri bunu təyin etmək üçün, bilmək üçün əlamətlər qoyublar. Əgər o əlamətlər səndə varsa, o şeylər səndə varsa, sən heç vaxt murciə ola bilmərsən. Onlardan birincisi, sən desən ki, iman söz və əməldir. Yəni, hər kim desə ki, iman söz və əməldir, o artıq murciə ola bilməz. İbn-i Mübarak, rahimahullah, necə bilirsiniz, böyük sələf imamlarındandır, ona deyəndə ki, murciə dedilər ona, murciə deyirdilər. İbn-i Mübarak dedi ki, Ənə əqulu, mən deyirəm ki, Əl-imanu qavlun və əməl. İman söz və əməldir. Keyfə əkunu murciən? Necə murciə ola bilərəm? Təsəvvür edin. Deməli, bu onu göstərir ki, hər kim iman söz və əməldir deyərsə, o artıq murciə ola bilməz. İkinci əlamət, sən desən ki, iman artır və azalır. Hər kim desə ki, iman artır və azalır, o murciə ola bilməz. O ilcalıqdan uzaqdır. İmam Əhmədə deyirlər ki, iman artır və azalır. Bu söz barəsində nə deyirsən? Əhməd ibn Həmbəl, əhlüsünə böyük imamıdır. Mərufdur, bilinir kimdir? Əhməd ibn Həmbəl. Deyirlər, sən bu söz barəsində iman artır və azalır. Nə deyirsən bu söz barəsində? Deyir ki, hədə bəriun minəl ircə. Bunu deyən ircadan bəridir. Yəni, uzaqdır. O murciə ola bilməz. Yəni, sən dedinsə, iman artır və azalır və salam. Mümkün deyil ki, sən murciə olasın. Çünki onlar belə demirlər. İmam Bərbəhəri rahimahullah deyir ki, وَمَنْ قَالَ Hər kim desə, الْاِيمَانُ قَوْلٌ وَعَمَلْ İman söz və əməldir. يَزِيدُ وَيَنْقُسُ Artır və azalır. Fəqat xaraca minəl ircə ircalıqdan çıxır bütövlüklə. Əvvəlindən və axırına qədər ircalıqdan çıxır deyir. Yəni, mümkün deyil ki, o murci olsun. Üçüncü əlamət, sən desən ki, imanda istisna icazəlidir. Murciələr belə demirlər. Deməli, sən desən, imanda istisna icazəlidir, sən artıq murci ola bilmərsən. İmanda istisna icazəlidir, nə deməkdir bu söz? Məsələn, deyirsən ki, mən möminəm və istisna edirsən, inşaallah deyirsən. Yəni, mən möminəm, inşaallah demək qəst edilir istisna sözündə. Hər kim istisnanı icazəli görərsə, artıq ircalığı kökündən vurub. İrcalığı kökündən vurub. Həmçinin əlamətlərdən dördüncüsü və bu sonuncusudur. Hər kim desə ki, günahlar imana zərər vurur. Sən, qardaşım, etiqad etsən ki, günah insanın imanına zərər vurur, nə mənada? Günah imanı zəiflədir, imana təsir edir. Günah etməklə insanın imanı zəifləyir, yəni zərər vurur. Artıq, vallahi, mümkün deyil ki, sən murciə olasan. Çünki murciələrə görə günah imana zərər vura bilməz, mümkün deyil. Deməli, sən desən bunu, artıq irzalıqdan çıxmış olursan. Ona görə, əziz qardaşlar, bir firqə barəsində, bir söz barəsində danışanda, kimisə hansı firqəyə nisbət edəndə, vəsf edəndə, sən bunlardansan, sən bu firqə, sən bu firqə, insan gəlir bilsin, danışsın. Ona görə biz deyirik ki, bizə və həmsinin əhl-i sünnə qardaşlarına, qardaşlarımıza murciə deyənlər, ola zülümcəsinə deyirlər, ola bilmirlər murciə nə olan şeydir. Və bizdən heç birimiz, nə mən, nə digər qardaşlarımız, heç birimiz heç vaxt deməmişik ki, əməllər imandan deyil, yaxud məsələn, iman artmır, azalmır, belə deməmişik.
günah imana təsir etmir, belə deməmişik. İmanda istisna icazəli deyil, belə deməmişik və s. Bunların əksini isə daima demişik. Daima demişik. Ona görə murciə deyənlər bizlərə, onlar zülümcəsinə deyirlər, onlar bilmirlər həqiqətən murciə nə olan şeydir. Bu qədər bununla kifayətlənirəm. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammed.